Qardaş, paz nə deməkdir? Paz? Aha. Pazın mənası bilmirəm ki. Paz avtobus var, paz məndən sözün pazı var. Pazı insana aid eləmək olur? Pazı yox. Nəyə görüşür? O adeti yox da axı, o sözdür. O insana da xisvək. Bir də görsən kimsə sənə gəlib ilişir, nəsə bir olur da, deyirsən paza keçmişəm. Belə bir söz eşitmisiniz? Mənasız da onu demək. Paz nədir ki? Necə deyə belə olur? Yəni demək olar. Deyirik də indi. Necə? Necəsə deyirik də. Belə, söhüş var yəni. Hə, çox sağ olun. Bəs paz nə deməkdir, qardaş? Paz? Paz, paz. Yəni, birinə yapışıb paz olan bir şey. Ümumiyyətlə, paz, Azərbaycan danışığında paz sözü var. Yoxdur, amma işlədirik də. Heç paza keçmişsiniz ömür boyu? Hə, dostlarımın pazına. Keçmişsiniz, yan çəkmişsiniz? Yox. Pazla necə qutarmışsınız bəs? Heç nə, başına və içinə işirlər. Yola vermişsiniz gedib, hə? Çox sağ olun. Neyim? Sizə bir sual verim, qardaş. Sizcə paz nə deməkdir? Paz, paz. Paz alətdir, yəni. Yox, eşitməmsiniz ki, deyirəm, mən paza keçmişəm. Var da, yəni o işlədilməsindən asıl olaraq fərq verir. Onu alət kimdə istifadə eləmək? Alət kimdə olur, söz kimdə olur. Çox sağ olun, minnətdarım sizə, sağ olun. Paz nə deməkdir? Nə? Paz, paz. Paz? Biz bildiyimizə qədər paz avtobus bilirdik. Paz. Bəs insanlar şəhərə zada düşəndə, sanırım dostun şəhərinə, digərinin şəhərinə düşəndə deyir paza keçmişəm. Bu nə deməkdir, o necə? Sözlərdir, vulqar sözdür. Pazı ancaq alət kimi istifadə edirlər, yoxsa necə, onu necə izah edirlər? Bilim pazı alət kimi istifadə edirlər, bir avtobus bilirdik, paz köhnə paz avtobusu, indi də pazı alət kimi, nəyisə böləndə arasında paz vurub bölürdülər. Hə, nədir ki o ilə? Paz taxtadır, dəmirdir. Taxtadan da ola bilər, dəmirdən də ola bilər, hər şeydən ola bilər. Hə, çox sağ olun, minnətdarım. Buyur. Sağ olun. Baxıram ki, təhsili sabahdınız. Paz nə deməkdir? Paz. Paz? Paz sözünün mənası, indi o iki yerə bölünür. Nə deməkdir ki? Biri var, əməlli başlı paz. Paza keçməkdir. Ya, istəyir. Bir də var ki, indi o zamanlar arasında özləri bir-birəri ilə zarafat mənasında, hə, bir-birənə deyirlər o sözü. Ki, paza keçmişsiniz. Ya, istəyir. Siz heç vaxt paza keçməmişsiniz? Yox, heç vaxt. Dostlarınız tərəf? Yox, heç vaxt. Çünki elə ağırsızlıq eləməmişim. Allah sizin keçməkdir. Amin, inşallah. Ya, təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Bir dənə sual verim qardaş. Baxıram ki, maşallah olsun. Yəni dilli dilavar qardaşsan. Qardaşım, heç paza keçmisiniz? Necə? Paza. Paza? Paz nə demək? Paz avtobusu var. Aha. Qaz avtobusu var. Yəni belə bir şeylər eşitmişəm. Paz avtobusu, qaz avtobusu, amma paza keçməmişəm. Aha, Allah istəsin keçməsin inşallah. Allah razı olsun. Nə deməkdir paz? Paz pazdır da elə. Paz nədir vəbşi? Onun pazın mənası deyirlər iki cürdür. Biri haradasa işlədirlər paz üçün, paz vururlar. Bir də ki, insan məsəl üçün paza keçir. Deyirsən, dostun pazına keçsin. Yəni, kimə səsə taşır, onun əziyyətini sən çəkirsən. Paz nə deməkdir? Təvəkkül qardaş biləcək. Bəli, bəli. Təvəkkül qardaş dünya görüşlü insandır, bəli. Keçib soruşa bilərsən. Qardaş, yaxın gəldi, zəhmət olun. Yox, çəkməyəm xanımlar, siz çəkməyəm. Paz nə deməkdir qardaş? Paz? Bilmirsiniz? Yox, yox. Bəs deyək təvəkkül qardaş biləyir. Özü zarafat edir. Yenilə hazırlaşsınız? Yox, yox. Yenilə hazırlaşmısınız? Yox, yenilə hazırlaşmaq, bu parakana yenilə hazırlaşmaq. Sağ ol qardaş, təşəkkür edirəm, sağ ol. Sağ ol qardaş, təşəkkür edirəm, sağ ol.